Ermənistan kütləvi informasiya vasitələrində onların Vanadzor adlandırdığı Zəngəzurda xidmət aparan Ermənistan ordusuna həyəcan siqnalı verildiyini, erməni birləşmələrinin təcili Zəngəzur istiqamətinə göndərildiyini yazırlar. Az öncə isə Ermənistan Müdafiə Nazirliyindən bildirilib ki, Azərbaycan ordusunun sərhədlərinin dəqiqləşdirilməsi çərçivəsində bir istiqamətdə irəlilədiyi müəyyənləşib. Ancaq Azərbaycan ordusunun irəlilədikləri yerdə mühəndis işlərinin görülməsinə etiraz edilib və hal-hazırda situasiyanın nizamlanması üçün müzakirələr gedir.